Azərbaycanın Türkiyədəki keçmiş səfiri Xarici İşlər Nazirliyinin konsulluq idarəsinin rəisi hakim qarşısında çıxarılır. Faiq Bağırov Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılıb. Bu gün onun barəsində həbs qət imkan tədbirinin seçilməsi ilə bağlı təqdimata baxılacaq. Keçmiş səfir rüşvət almam, məndimsəmə, vəzifə səlahiyyətlərini aşma və vəzifə səlahiyyətlərindən sui-istifadə ittiham edilir qeyd etdik ki, dövlət təhlükəsizliyi xidmətində aparılan cinayət işi üzrə xarici işlər nazirliyində istintaq əməliyyat tədbiri keçirilib. Əməliyyat nəticəsində Xarici İşlər Nazirliyinin İşlər İdarəsinin müdiri, Nazirliyin Tənder Komissiyasının sədri Fərhad Mollazadə, İşlər İdarəsinin Təzərrüfat Şöbəsinin müdiri Səlim Əlzadə və Konsulluq İdarəsinin Konsulluq Hüquq Şöbəsinin rəisi Nurpaşa Abdullayev tərəfindən çoxsaylı qanunsuz əməllərə yol vermələrinə əsaslı şübhələr müəyyən edilib. Onların barəsində məhkəmənin qərarı ilə həbs qət imkan tədbiri seçilib. Bu arada açıqlama verən Xarici İşlər Naziri Elmar Məmmədiyarov baş verənlərə təəssüfləndiyini bildirib. Bu halda danışmaq istəmirəm, çünki istintaq sərildir. Mənim açıqlamam istintaqın gedişində təsir edə bilər. Həbslərə gəlincə çox təəssüflənirəm. İstifa verəcəyimlə bağlı deyilənlərə şərh vermək fikrim yoxdur, deyə Elmar Məmmədiyarov bildirib.